Шарқ Түркістанлық қайырымдастарымыздың 5 феврал ғолжен қалабының 26-ын жылдық мұнасты білен түрлік шекелдік қатырләш пағалиетлерінің өткізіш арқылық ғолжи шейітлерінің ят етішке,

bu munosabat bilan biz 5. fevral inqilobi jarayonida millatimizning ho'rlikka erkinlikka va ozodlik үшін әзіз жанларыны pido qilgan qahramon sheitlarimizga va g'ozilarimizga cho'nqur hurmatimizni va cheksiz seg'inishimizni bildiramiz Уйғурлар uyg'urlar massasining зор zo'r bir masi ayisi ana shu vatan ichidagi qaysar xalqimizning to'lgan eyg'ir badallarining hayoti badlikka ilib borgan tinimsiz kurashlarining zulmga va o'limga tiz pikmaydigan shollih ro'yining bevosita Şunun üçünmü millətimiznin hürriyyəti, ərkəlliyi və azadlığı üçün əziz canlarını fida edən qəhrəman evladlarımızı qəlbimizdə əbədiyən yaşındır. Onların kürəşçən iradəsi və milli ruhu varisliyi qılış olsa, məhəcirət yaşayotqan bütün Şərq Türkiyastanlıqlarının milli və vicdani bürçüdən ibarət. Əziz qeyrəndaşlar,

16-janwar günü Dolqunay Saip endemning riyasetçiligide çaqyrylan Dünya Uğur Kurultayı İcraýa yiginida, ýygnynda Kurultaynyň merkezidäki hyzmatçy hodimləri, Kurultaynyň her gaýsy älende täsis edilen işhanlarynyň derektorlary, Kurultay fondynyň raýsy Abdilhamad we Kurultay üçin teşwigat merkeziniň mudir Bäxtiyar Ömer gatarlyklar özleriniň 2023-nji ýyllyk umumy planyny Kurultay İcraýa Komiteti agzalarynyň garap çykyp maýgullyny işgöýündildi. Kurultay icraiy komitet əzələri yuqorı planlara qarata düzəliş gətirdi və kurultay mərkəz orqanının xidmət planını bir dək halda məqulladı. Dünya Uğur Kurultayının rəisi Dolqunay hesabbaşçılıqıdakı heyət Barselonadakı 5 günlük xidmət yığını ərəyində, yəni uzun illərdən buyan İspaniyadan müstaqillik tələb qılıb atan Kataloniya Milli Məclisinin ziyarət edib, Milli Məclisin rəisi Dolores Feliu xanım və onun yardımçıları ilə görüşüb, Uyğur məsələsi haqqında məxfi söhbət elib birdi. qurultay hayiti yani ispaniyaning barselona shahridagi Tibet uyini ziyorat qilib surgindagi Tibet parlamentining a'zosi Lama ning ispaniyada turishliq olaydi vakili royib Kalan tubdin Wangchin bilan ko'rishib uyg'ur va Tibet tashkilotlarining mustabid kommunist xitoy hokimiyatiga qarshi xalqaro sahnalarda ilib berayotgan hamkorligini yanada kuchlantirish masalasi haqida tafsili suhbat ilib bordi Bu cari anda Dolqunay Saipandım, İspança və Katalonca mətbuatlar və televiziya kanallarının məxsusiyyətini qəbul edib, Xitayın Şərq Türkistanında Uyğurlarını əsas kılğan türk xalqlarına qarşı reymsizlə çürgizotğan irqi qırğınçılığı və insaniyyət qarşı cinayətləri haqqında şundaqlı Uyğur mühəsissəsinin xalqar dedikə yeni yüzünüş haqqında təfsili məlumat vermə fürsətinə yetişdi.

Dünya Uyğur Kurultayı Uyğur xalqının bətr oğlanı, Avropa parlamenti tərəfindən təsdiqlənmiş Nopuzluq Sakarov mükafatının sahibi professor İlham Toxtunun 2014-cü ilin 15 yanvarı quruq təhmidilənin qoluğ ilinğanlığının 9-cu illiq münasibəti ilə məxsus bəyanat elan edib, xalqara cəmiyyətçiliyi ərkənlik cəngçisi İlham Toxtunu hürlikə ərisdirüş üçün ciddi hərəkətə keçişə çağırdı. Fidakar oğlanımız İlham Toxti 2014-cü ilin 9 yanvar günü 70 yaşlıq ops ilə birge qolğu ilinğan. Kain ops qoyub verilgan və ve İlham Toxti quruq təhmid bilan müddətsiz qalmaq cəzasıq hökm qılınğan idi. Dünya qurultayı 9 ildən boyan xalqara siyasət səhnələrində elib veriyətqan bütün fəaliyyətlərdə İlham Toxti məhəlsisini əsaslı gün tərtibatlarının biri sübuti izchil halda tilgilib gəlməkdə. dunyo uyg'ur qurultiyi ijroy komitasining raisi uyg'ur kishilik huquq qurilishining direktori umar qanat afandim 12 yanvar kuni anidining sobiq prezidenti karl garshman afandimning yordami va hamkorligi bilan Washingtondagi nopuzlik yaudi tashkilotining asosi mas'ullari bilan ko'rishib uyg'ur irqi qirg'inchilikni to'sib qilish uchun xalqaro siyosiy slada qanday harakat qilib berish masasi haqida suhbat ilib bordi va dunyodagi yaudi jamoat ichida belgilik ta'sir va chaqiriq kuchiga ega bo'lgan mazkur tashkilotdan dunyo 'ur qurultiyining uy'ur irqi qirg'inchiliqni

Amerika'nın Almanya'da turistik başaltısı Amy Goodman'ın özünün Twitter hesabında bərgən uchuruda Nuri Türkal efendi bilan görüşüb Amerika bilan Germaniyanın qanda qılğanda hemkarılışib bütün dünyadki dini etiqad erkinligini, jümlədən kishilik huquq təcavüzügə uchravaqan Uyğurlar və başqa müsəlman millətlərinin etiqad erkinligini ilğirə sürəlaydığanlıq haqqında söhbətləşəkləykin etdıqan Nuri Türkeli Efendi'nin bildirişçe, o İtalya'da ziyaretli bulganda, Amerika'nın Vatikan'daki baş elçisi bilen birlikte Vatikaniki emeldarlar, diplomatlar ve muhbarlar bilen görüşken. Baş elçi özünün hizmet korusu da Kanada, Avustralya, Fransiya, İtalya-Katarlıq devlet elçilerini çakırıp, yumulak üstel söhbeti ötküzgen.

Stansımızın YouTube kanalına ıza buluştu unutma. Hayır hoş.